Azərbaycan ordusu geniş miqyaslı əks-hücum əməliyyatına başlamışdır. Mən Azərbaycan xalqına bu məlumatı verməklə bir də demək istəyirəm ki, biz haqq yolundayıq, biz özümüzü müdafiə edirik. Əldə edilmiş ilk uğurlar münasibətilə Azərbaycan xalqını, Azərbaycan ordusunu təbrik edir. Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edilir. Cənab Ali Başkomandır, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üçrəngli bayrağımız qazanılacaq. Biz bugün xalqımızın və dövlətimizin yeni tarixini yazırıq. Dağlıq Qarabağ bizimdir, bizim torpağımızdır. Biz oraya qayıtmalıyıq və qayıdırıq. Füzuli şəhəri işğalçılardan azad edilib. Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. Onların postları bizim əlimizdən. Onların tanklarını biz sürürük. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki bizə şərt qoyan? Zəngilan şəhəri. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Qovuruq onları bizim torpaqlarımızdan. Bundan sonra da qovacağız. Hər gün xoş xəbərlər gəlir. Haradadır bu yenilməz Ermənistan ordusu? Görün, baxın necə qaçır bizim qabağımız. Qubadlı şəhəri. Yumruq kimi birik. Bu birlik əbədidir. Verməyəcəkdir bu torpaqları. Kimdir səndən soruşan? Verəcəksən, verməyir. Gəldik, götürdük. Vəssalam. Xalqımızın iradəsinə arxalanmışıq və bugün qələbə çalır. Böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Bu yumruq elə belə yumruq deyil. Bu dəmir yumruq. Bu dəmir yumruqla düşmənin başını əzir.